Gönderdikleri bir neçə SMS onlara 1000 manat kazandırdı. Rasim bəylə Rəsul bəy isə hədiyyəli suallara da cavab verdiyinə görə əlavə 100 manat udublar. Belə telefonda gördüm, maraqlıdır. SMS göndərdim. Günlərin bir günə zəng olundu ki, bəs siz 1000 manat qalib olmuşsunuz. Yengibar bəy isə xalası oğlunun əvəzinə oyunda iştirak edəcək. Avtomobil şansını özüm sınayacağım. Digər iştirakçılar da avtomobil qazanmaq arzusundadılar. Bundan sonra da iştirak etməyə davam edəcəm. Yenə şanslarımı sınayacağım. Bir 10 gündə iştirak edirəm. SMS gəldi, cavablarını verdim. Doğru oldu. Tanışlarımdan bir nəfər udmuşdu. Mənə də mesaj gəldi, maraqlı gəldi. Avtomobil qalibini seçmək vaxtıdır. Şans bu dəfə xalası oğlunun əvəzinə oyunda iştirak edən Yengibar bəyin üzünə gülür. Şansımız gətirdi ki, bu avtomobil bizə nail oldu. Bizə qismət oldu, xalam oğluna qismət oldu. Avtomobili yardımlı rəhəndə aparacaq.